psixoloqların da bilik və bacarıqlarının qiymətləndirilməsi həyata keçirilib. Səhv eləmirəmsə, bu 2018-ci ildə olub və biz onların bilik bacarığı ilə bağlı həm təlimlər, yəni ən azından təlim ehtiyaclarını müəyyənləşdirmişik və bu istiqamətdə fəaliyyətlərimiz həyata keçirilir. İkinci məsələ, bildiyiniz kimi mövcud qaydalara görə ümumiyyətlə sertifikatlaşdırma yalnız müəllimlər üçün yox, ümumilikdə təhsil verənlər üçün nəzərdə tutulan bir prosedurdur və təbii ki, növbəti illərdə bütün pedaqoji heyətin bütün üzvləri mərhələli şəkildə bu və ya digər formada sertifikasiyadan keçəcəklər və bu amma biz təbii ki, ilk növbədə təxminən heyətin 90%-ni əhatə edən müəllimlərdən başlamağımız məntiqli idi və bu il onun sonuncu ilidir və bu il bu proses tamamlanır. Növbəti illərdə düşünürəm ki, bəli, təkcə psixoloqların yox, eyni zamanda digər heyət üzvlərinin də peşəkarlıq səviyyəsinin həm qiymətləndirilməsi, həm təlim ehtiyaclarının müəyyənləşdirilməsi, həm ümumiyyətlə bəzi məsələlər, məsələn, əmək haqqı məsələlərinə də baxıla bilər, düşünürəm növbəti illərdə.